Əziz kanal izləyiciləri, bu gün sinuslar və kosinuslar tərimi haqqında danışacağam. Əvvəlcə bizə lazımdır bəzi bucaqların sinus və kosinusunun qiymətlərini bilmək. Bunlar bizdə ən çox istifadə olunacaq 30, 45 və 60 dərəcəli bucaqlar. 30, 45, 60. Bu bucaqların sinus və kosinusunun qiymətlərini əzbər bilmək lazımdır ki, suallarda da rahatlıqla tətbiq eləyə bilərik. Gəl baxaq. Deməli sinus e, belə deyək də sadə bir yol izə eləyəcəm sizə. Sinusda 3 dənə bucaq var da, 30, 45, 60. 1-dən 3-ə qədər nömrələyicisiz artan ardıcıllıqla 1, 2, 3. Kökə salsaz, o da kök altında 1-dən elə 1 çıxır, kök altında 2 elə belə qalır, kök üstə belə. Və 2-yə bölürsüz. O qədər. Yəni sinus 30-da 1/2-dir, 45-də 1/sqrt(2)-dir, 45 60-da isə 1/sqrt(3)-dür. Cosinusda isə azalan sırayla 3, 2, 1. kökə salsız. 1-i kökə salanda elə 1 çıxdı, 3-ün özü qalır, bölürsən 2-yə. O 90 dərəcənsə bəzi misallarda lazım ola bilər. Sinusu 1-dir 90 dərəcəni. 90 dərəcədə sinus 1, kosinus isə 0-dır. Və indi başlayaq burdan. Əslində bu 1 0-ı da həmin məntiqlə ala bilərik. Yəni necə? E, Burda sinusda 1-dən 3-ə qədər nömrələmədik, 4-ün də nömrələyək. Kökə sal 4-ü, kökə salanda 2, 2-yə də böləndə eləyir 1. Kosinusda da azalan ardıcıllıqla 3 2 1 0, kökə sal 2-yə böləndə eləyir 0. Yəni ona görə qısaca sinus 90-da eləyir 1, kosinus 90-da eləyir 0. Bura 1dir, burada 0dır. Yəni bunlar əzbər bilmək lazımdır. Bir də bir şey deyək. Bəzən misallarda bizə kör bucaqların sinusu, kosinuslu lazım olur. Yəni bizə lazım olur 120, 135 və 150 dərəcəli bucaqlar. Yadınızda saxlayın ki, sinus sinus qonşu bucaqlarda qonşu bucaqlarda eyni qiymət alır. Kosinus isə qonşu bucaqlarda əks qiymətləri alır. Məsələn, sən sinus 120-ni tapmalısan. 120-nin qonşusu 60-dır. Deməli 60-da nədirsə 120 dədə də odur, yəni kök üç böləkdir. Məsələn, kosinus 150-ni tapsanssa, kosinus qonşu bucaqlarda əks qiymət alır. Yəni kosinus 150 150-nin qonşusu 30-dur. Kosinus 30-un əksidir, mənfi kosinus 30-dur. Kosinus 30 kök üç böləkdir. Bu da olar mənfi kök üç bölək 2. Bax belə. Və başlayırıq sinuslar teoremindən. Nədir sinuslar teoremi? Tiyarimi? Deməli, teoremin mahiyyəti belədir ki, bucağın qarşısındakı tərəf A bura alfa B bura beta C bu da gamma Bucağın qarşısındakı tərəf həmin bucağın sinusu ilə mütənasibdir. Yəni A-nın qarşısındakı bucağın sinusu ilə, yəni sinüs alfaya, B-nin sinüs betdaya, C-nin də sinus kəməyə nisbəti bərabərdir. Bu nisbət hamsı bərabərdir 2 böyük yerə. Burdakı böyük yer üçbucağın xariciindəki çevrənin radiusudur. Yer xariciyəki çevrənin radiusudur. Deməli sinuslar teoreminin tətbiqi ilə biz böyük yerdə tapa bilərik. Tərəf qarşı bucaq əlaqəsini müəyyənləşdirə bilərik. Məsələn, üçbucaqda tutaq ki Bu bucağı verib 30 dərəcə, qarşısını 6 sm verib. Bura 45 dərəcə qarşısını soruşur. Bu sinuslar teoremidir. Tərəfin qarşı bucağa nisbəti, sinusuna nisbəti, yəni x-ın sinus 45-ə nisbəti 6-nın da sinus 30-a nisbəti bərabər olur. Sinus 45 dərəcədə alır kök2/2. Sinus 30 dərəcədə alır 1/2. -də Bu məxrəci seçək, ikiləri hər tərəfdən ixtisar edəsəm, çarpaz vursam x1-ə vurulur x, 6 da kök2-yə vurulur 6 kök2. Bu qədər. Deməli x tərəfi nəyə bərabər imiş? 6 kök altında 2-yə bərabər imiş. Ya da məsələn deyək ki, üçbucaqın xariciində çəvrə var. Bizə buranı verib, tutaq ki 60 dərəcə. Qarşısında iki tərəfi 5 sm xaricə çəkilən çevrənin radiusunu istəyir, böyük yer istəyir. İndi deməkdir ki, a/sin alfa, b/sin beta, bunların hamısı k-dir. Yəni mən b-ni və c-ni bilmirəm, amma a-nı, alfa-nı bilirəm. O zaman yazısan ki, a/sinus alfa = 2 böyük yer. Yəni bu birlərlər yoxdursa belə, birinə görə də r-i tapa bilərik. İndi gəlin yazaq onda, tərəfi bölürəm. Beş tərəf nədir? 5. 5-i bölürəm sinus 60-a bərabərdir 2 böyük yerə. Sinus 60-da da nə alır? 2 də kök 3. 5 bölək bax sinus 60-a baxın cədvəldə də 2 də kök üçdür. 5 bölək 2 də kök 3 bərabərdir 2 yerdir. Bu məxrəcinə bir dəyilə burda çarpaz vursam 2r er vurulur köküş böl 2 bərabər 5-i də 1-ə vururuq 5 2-lər də ixtisar eləsəm r er kökdə 3 5-dirsə r-i tapanda 5-i kökçə bölürəm bunun üçün qoşmasını vururam kökçü kökçə üç, kök vuranda kök 9 oradan çıxır 3 burada da qalır 5 kökdə 3 Deməli, üçbucaq xariciindəki tevrən radiusu 5 kök 3-dür. Bu bizim sinuslar teoremi. İndi gəldik kosinuslar teoreminə. Görək kosinuslar teoremini necədir, necə, necə tətbiq olunur. Deməli, kosinuslar teoremini həmişə tətbiq edirsiniz verilən ya da soruşulan bucağın qarşısına. Məsələn, Bura alfadır, qarşı tərəfdir, bura b, burada c. Bucağın qarşısında nə durur? A. Onda yazırsınız: A kvadratı bərabərdir digərlərinin kvadratları cəmi, yəni b kvadrat + c kvadrat - 2 vur b vur c vur kosinus alfa. Məsələn, mənə tutaq ki, alfa yox betdanı versəydim b-nin qarşısı onda b-nin betdanın qarısındakı tərəfin kvadratı bərabərdir a-nın kvadrat plus c-nin kvadratı bu -2ac vur kosinus betda yazırıq məsələn c-nin qarısındakı gamma-nı bilsəm onda gamma-nın qarısının kvadratı bərabərdir a kvadrat + b kvadrat - 2 ab vur kosinus gamma yazırıq. Aydındı və? Yəni tərəf hansı bucaq verilirsə ya da soruşulsa, onun qarşısındakı tərəfə tətbiq edirik münasibəti. İndi nümunəyə tətbiq edərək kosinus teoremini. Məsələn, üçbucaqda bucağın biri olsun, bu bucaq 60 dərəcə. Bizə buranı verib 3 sm, buranı 5 sm və 60-ın qarşısını istəyir. O zaman necə işləyirsiz? Bucağın qarşısındakının kvadratı, yəni x kvadrat bərabərdir. Yazırsınız 3-ün kvadratı, silək 5-in kvadratı - 2 vur həmin bu tərəflər 3 vur 5 vur kosinus 60. Yəni burada hansı tərəf yazılıb, onun qarşısındakı bucaq yazılır x kvadrat deyilir 9 + 25 - 2 * 3 = 6, 5 * 30. Kosinus 60 da deyilir 1/2, bir. bir yada salağ. Kosinus 60 1/2-dir. Və 1/2-nə 30-u ixtisar eləsək 1 15. Burda 25-dən 15 çıxsam 10, 9-la gəlsəm 19. x kvadratı 19-dusa x kök altında 19. Ümumiylə Siz sualı görəndə sinuslar yoxsa kosinuslar olduğunu nədən bilirsiniz? Ümumiyyətlə bucaq verirsə, böyük yer istənirsə bu 100 sinuslardır. Ya da 2 bucaq varsa, 2 bucaq verilirsə yenə sinuslardır. Çünki kosinuslar bircə bucaq üçün tətbiq olunur. Yəni bir bucaq verilsə, ya da bir bucaq soruşulursa bu kosinuslar. Böyük yer varsa sinuslar, ya da 2 bucaq varsa yenə sinuslar təlimi. İndi mən toplunu açıram. Topludan sinuslar və kosinuslar teoreminə aid sualları izahına baxırıq. Deməli, başlayıram birinci sualla. Sualda deyir ki, ABC üçbucağında C bucağı 30 dərəcədir, şəkildə də verilib. B bucağı isə 45 dərəcədir. AB 4 kök altında 2-dir. Bura bir dəqiqə. Aha, AB-ni 4√2 verib, AC-ni soruşur, yəni x-i soruşur. Bəyəq istədiyimiz sual tipində də əslində. Görürsüz, tərəf qarşı bucaq. Tərəf qarşı bucaq. Yəni bizdə 2 bucaq var. 2 bucaq varsa bu kosinuslar deyil, sinuslardır. Kosinuslarda 2 bucaq eyniləndi olmurdu. İndi nəyisiz? Tərəfi, yəni x-i bölünsüz qarısındakının sinusuna. X-in qarşısında nədir? 45 sinus 45-ə bərabərdir 4 kök 2-ni də bölüsüz qarşısındakının sinusuna, yəni 30-un sinusuna, sinus 30-a. Və bunu hesablayırsınız. Sinus 45-də deməli kök 2 böl 2 uyğunluğu idi. x böl kök 2 böl 2 bərabərdir 4 kök 2 böl sinus 30. Sinus 30-da 1/2 idi. Məxrəcdəki 2-ləri ixtisar eləsəm Sarpaz vursam x vurulur 1-ə, eləyir x. 4 kök 2 də vurulur nəyə? kökçüyə. Kökcüyü kökçüyə vuran da kök 4 oradan çıxır 2, 4-ə vuran da x eləyir 8. Doğru cavab B bəndidir. 2 ABC üçbucuğunun tərəfləri BC 5, AC 6, AB 8-dir. Deməli bir üçbucaq çəkirəm. Burdan çəkəcəm. Burada ABC üçbucağını çəkdim. A B C üçbucağı. Bu ABC üçbucağında BC 5-dir. AC 6-dır. ABC 8-dir. Məndən A bucağının kosinusunu istəyir. A bucağı şəkildə gördüyümüz kimi baxın bu bucaq bucağın kosinusunu tapmalıyəm, yəni kosinus a-nı tapmalıyəm. İndi nə etər işləyirəm. Bu bucağın qarşısına tətbiq olunur. Görürsüz bir bucaq var. Kosinuslar deyirəm bucağın qarşısının kvadratı yazırıq. Yəni 5-in kvadratı bərabərdir 8-in kvadrat üstə gələk 6-nın kvadratı - 2 vur 6 vur 8. Bax bura qədər əbə müxtəsər vurma düsturu yazıram əslində. Görürsüz 1-in kvadratı 2-nin kvadratı hasilinin kimiisli. Sadəcə bir dənə bura kosinus əlavə eləyirəm. Bura hansı tərəfi yazmışam, onun qarşısındakının bucağının kosinusu, yəni kosinusa. Bu ilə 25 = 8-in kvadratı 64, 6-nın kvadratı 36 elə 100. - 6 dəfə 8 48 2-yə vurduq 96 vur kosinus A. Və indi burada bəzən uşaqlar 100-dən 96 çıxır, yazır 4 kosinussa. Bu yanlışdır. Çünki 100-ün yanında kosinus yoxdur, amma 96-nın yanında var. Ona görə mən nəyin əməliyyəm? Evi e, bunu x kimi gör, bax bu x-dir. Necə ki x-ı sol tərəfə keçirdim, 25-i sağa keçirməzdim. Həmin məntiq. 96 kosinusu Sol tərəfə keçdim, müsbətlə keçdi. 96 kosinus a bərabərdir. 100-dən 25 çıxdım, 75. Kosinus a bərabər olur nəyə? 75/96. 3-ə də ixtisar getsə qalar 25/32. Məndən də a bucağının kosinusunu istəyirdi. Doğru cavab 25/32-yə bəndi. 3-cü bunun kimidir. Məsəl 4-cü suala baxaq. ABC üçbucağında çəkirəm Bu mənim A B C üçbucağımdır. C bucağına 60 dərəcə verilib. Bu bucaq 60 dərəcədir. B bucağını isə 45 dərəcə verilib. Bu da 45 dərəcədir. Davam eləyirəm. Və AC-ni verib kök atdı 6. Məndən istəyir buranı AB-ni, yəni buranı x-i. Yenə 2 bucaq var sinuslar təlimi yazırsınız nə x böl sinus 60 bərabərdir kök 6 böl sinus 45 və hesablayırıq sinus 60 kök 3 böl 2-dir sinus 45 kök 2 böl 2-dir məxrəcdəki 2-ləri ixtisar eləsəm və burada kök 6 ilə kök 2-ni ixtisar eləsəm 1 kök 3 mü qalar Sarpaz vursam x1-ə vurulur x. Köklü kökçə vuranda da olur kök 9, oradan da çıxır 3. Demək ki, x neçəymiş? 3-üymiş. Yəni C bəndidir. 5 bu qayda. 6-ya baxın məsələn. AC-ni istəyir, x deyək. X-i istəyir. X-ın is qarısındakı bucaq var, 45 var. Bura kök 2-dir. Bunun qarısındakı bucaq yoxdur. Amma biz bunu tapa bilərik. Bu üçanın daxili bucaqlarının cəmi 180-dir. 105 buradadır, 45 bura. 105 ilə 45-in cəmi 150, 180-dan çıxanda bu 30. Yenə kök 2-ni sinus 30-a bölüsüz bərabərdir x-i də bölüs sinus 45-ə və bunun davamını işləyisiz özünüz. Ümumi yolu budur. 7-ci suala gəldik. Sinus bucaq B-ni istəyir. 7-ci sual bir qədər fərqli işləyəcəm. Sinus ümumiyyətlə bizdə üçbucaqda hansı düsturda sinus var? Bir sinuslar teoremində, bir də sahə düsturu var idi orada. Məndən sinus B-ni istəyir, bu B bucağını. Üçbucağın tərəfləri məlumdur və bir bucağının sinusunu tapmalıyəm. Bunu necə eləyirəm? Üçbucaqda sinusla olan sahə düsturunu yadınıza salın. 2/1 AB sinus alfa idi. Bir də Heron düsturu var, sahə düsturu kök altında P vur p tra p-b p-c Burdakı p yarım perimetrdir. Yəni a+b+c cəminin, cəminin yarısıdır. İndi tətbiq eləsəm sinusa görə sahə düsturunu tətbiq eləsəm mən b bucağının sinusunu tapıramsa b-nin yandakı tərəflər də ab. Yazıram onda s = 1/2 6*6*sinus b Bunları da ixtisar eləsəm 3, o da eləyir 18 sinus b. Bir də Heron düsturunu tətbiq eləsəm, yəni birinci yarım perimetri tapıram. Tərəfləri toplayıb yarıya bölürəm. 6 + 6 + 2. Bölürəm 2, eləyir neçə 7. Və sahəni hesablasam S bərabərdir kök altda p vur, yəni 7 vur 7-dən çıxıram bir dəfə bu tərəfə 6-nı İndi 7-dən çıxıram 2-ci altını. Bax bunu. 7-6 və 7-dən çıxıram 2-ni. 7-2. Çıx və hesablayıram. Hesapsam 7 vur 7-dən 6 çıxdıq 1, bu biri də 1, bu da 5. Eldik kök altında 35. İndi eyni bir üçbucağın sahəsini fərqli düsturlarla da tapsam nəticə eyni olmalıdır. Onun sahəsi dəhşət deyil. 1-ci sahə düsturuna görə aldıq ki 18 sinus B, 2-ciyə görə kök altında 35. Onda bunların ikisinin də nəticəsi bərabərdir. Bərabərləşdirsəm qısa dan yazıram. 18 sinus B bərabərdir kök altında 35-ə və sinus B bərabərdir kök altında 35 bölək 18 olacaq. Yəni doğru cavab B bəndə eləyəcək. Məsələn, 9-cu sual, oturacağı 18 olan bərabər yanlış bucağın təpə bucağı 120-dir. Əslində bu suallar üçün qayda var. Oturacağı 18-dir, təpə bucağı 120-dir, yan tərəf istəyir. Biz demişdik ki, bərabər yanlış bucaqda təpə bucağı 120-dirsə oturacağı, yan tərəfin kökü 3-dür, daha kökdə 3-dür. İndi gəlin bunun səbəbi ilə bilək ki, niyə bu belədir. Uşaqlar, bu bərabər yanlı olduğuna görə oturacaq içi bucaqlar bərabərdir, düzdürmü? Və onda bu bucaqları tapsam 180-in 120-ni çıxıram, 60, yarıya böləm, 30, buca da 30dur. Və tətbiq eləsək tərəfi qarşısındakının sinusuna böləm. A böl sinus 30 bərabərdir 18-i də bölləm sinus 120-yə sinus 30-da nə alacaq? 1/2, a/2. sinus 120-də nə alacaq? Sinus qonşu bucaqlarda eyni qiymət alır. Yəni sən sinus 120-ni tapanda 120-nin qonşusunu tap, yəni 60-ı. Sinus 60-da da alır köküş/2. Məxrəcsəki 2-ləri hər tərəfdən ixtisar eləsəm Sarfaz vursam a kök 3 bərabərdir 18 aldıq. Gördüz? Yəni oturacaq yan tərəfin kök 3 mislini aldıq. Bura a kök 3 oldu. Həqiqətən xasse özünü göstərir. Burdan da anı tapsam 18 kök bölünür kökçə. Qoşmasına vursam, kökçü üç, kökçə vursam kök 9 oradan çıxır 3. 18 kök 3-ü 3-ə böləndə 6 kök altında 3 olur. Doğru cavab D bəndidir. Məsələn 11-ci suala baxaq. Tərəfləri 2, 3, 4 sm olan üçbucağın kiçik bucağının kosinusunu istəyir. Gəlin işləyək sualı. Tərəfləri 2, 3, 4 olan üçbucaq. Şəkli burdan çəkirəm. Bir üçbucaq çəkdim. Tərəfin biri 2-dir, 3-dür, 4-dür. Buş bucağın kiçik bucağının kosinusunu istəyir. Kiçik bucaq kiçik tərəf qarşısındakıdır. Yəni ikinin qarşısındakı da alfa deyək. Kosinus alfa-nı tapmalıyıam. Necə işlətdik bucağın qarşısına tətbiq edirdik? Alfa-nın qarşısı nədir ki? Yazırıq 2-nin kvadratı bərabərdir. İndi digərlərinin kvadratı 3-ün kvadratı üstəgəl 4-ün kvadratı - 2 * 3 * 4 vur cos(α) şəklində. Hesablayırıq 4 bərabər 9 16 elə 25 - bu da eləcək 24 vur cos(α). 24 cos(α)-nı sola, 4-ü sağa keçsəm. 24 cos(α) bərabərdir 25-dən 24-ün çıxdığı 21. cos(α)-nı da tapanda 21-i 24-ə bölük Üçə də ixtisar eləyirik, qalır 7/8. Aytdım mı? Yan hə, bebəndim. Sonra 13 bu tipdə, 14 belə. Məsələn, gəlin 15-ci suala baxaq. ABC üçbucağında B bucağı 120 dərəcədir. Bu mənim üçbucağım. A BC və burada B bucağı 120 dərəcədir. Üçbucağın tənbələnlərin kəsişmə nöqtəsi isə M-dir. Yəni tənbələnlərin hər biri burada kəsişir. Bu tənbələndə uzatsaq tənbələndir. Bunu uzatsam tənbələndir, burdan da çəksəm tənbələnlərin kəsişmə nöqtəsi M-dir bura və mənə deyir AMC AMC və ABC üçbucaqlarının xaricinə çəkilən çevrələrin radiuslar nisbətini tap. Məndən AMC və ABC üçbucağı istirsə, gəlin o təmvələnlərin artıq hissələrini silək. Qoy bizdə qalsın AMC üçbucağı, bu üçbucaq AMC və böyük üçbucaq ABC. Bunların xaricinə çəkilən çevrələrin radiuslar nisbətini tap deyir. Gəlin belə eləyək, AMC-də xarici çəkilən çevrənin radiusunu R1, ABD-də isə R2 kimi işarə eləyək və bizdən soruşur R1 böl R2-ni. Yaxşı, sualda necə yanaşıram? AM və CM təm bölənlərdir. Təm bölənlər olduğu üçün bucağı yarı bölür. Bu alfa alfa bölünür. Digər isə beta, beta bölünür ilk abc üçbucağına baxsam b bucağı 120d isə a və c bucaqlarının cəmi olmalıdı 60 yəni 2 alfa + 2 beta 60dır ki üçbucağın daxili bucaqları cəmi 180d hər tərəfi 2yə bölsəm alfa + beta-ya neçə dərəcə qalır 30 yəni a mc üçbucağına baxsam alfa bu bucaqdır Bəli, tədə bu bucaqdır. Bu ikisinin cəmi 30dusa 180-dan 30 çıxdıq, bura qaldı 150 dərəcə, 150. Yəni yəni mənim ABC bucağımda B bucağı 120-dir, AMC bucağında M bucağı 150-dir. Və bunların ikisində də ortaq xüsusiyyəti nədir? Qarşısındakı tərəf eynidir. Baxın AC tərəfi ACS tərəfinə diqqət eləyin. Həm böyük bucaqda 120-nin qarşısında da, həm də kiçikdə 150-nin qarşısında. Bura 1a deyək. Və bir-bir radiusu tapaq. Radiusdursa sinuslar teoremi. A böl düsturu dedik ki, A böl sinus alfa bərabərdir 2 böyürdü. İndi böyük ABC üçbucağına tətbiq edək. Üçbucaq, üçbucaq ABC üçün. Tətbiq eləsəm A-nın qarşısında nədir? 120 yazırıq. A böl sinus 120 bərabərdir bərabərdir 2 böl R2. ABC-nin qarşısındakı bucaq R2 idi. 2R2. Sinus 120 60-a bərabərdir elə sinus 60-a. O da olur sinus 60-da da olur kök böl 2. Bərabərdir 2R2-dir. Buradan ney nəyri çarparz vursaq A bərabər olur. Bu məxrəcə 1-dir. Bir 2r2-ni i̇ki, er, vururuq kök böl 2-yə. 2-ləri ixtisar eləsəm A bərabər olur l2 er, vur kök3. Er, R2-ni tapsam burdan a böl kök3 olur. Mən R2-ni er, tapdım. İndi R1-i er, tapaq. R1 er, a m c-nin radiyusudur. İndi AMC üçbucağı üçün yazsaq, Üç bucaq A, MC üçün tərəfi qarşısındakı bucağa bölük. A-nı sinus 150-yə bölük bərabərdir 2r1. Er, Və sinus 150 elə sinus 30-a bərabərdir. A bölək sinus 30, sinus 30-da da alır 1/2 a/1/2 2r2r1dir. Er, er Məxrəcinə 1 deyib çarpaz vursam a bərabər olur 1/2 * 2r1-ə. 2-lər ixtisar gedir. r1 er bərabər olur a-ya. Və məndən istilər r1-in er r2-yə nisbətini, r1/r2-ni er tapanda r1 er nədir? a a r2 er nədir? a/3 Bunu da böləndə tərs çeviririk. A vur köküş böl A. A-ları ixtisar eləsəm, doğru cavab eləyir kök 3. Sonra davam eləyirəm 16-cı sualla. 16-cı sual. ABC üçbucağında B bucağı 120-dir. Deməli bu necə üçbucaqdır? Çörbucaqlı üçbucaqdır. B 120-dir, bu A-dır, bu da C-dir. Bura yazdım 120 dərəcə. AB 6-dır, BC 10-dur. Məndən istəyir AC-ni. Baxın, əlimizdə bir bucaq var. Bir bucaq varsa bu kosinuslar teoremidir. Nə yazırıq? Bucağın qarşısının kvadratı bərabərdir 6-nın kvadratı plus 10-un kvadratı çıx 2*6*10 Gördüz? Yəni müxtəsər kimi. Yəni bucağın qarşısındakı tərəfi bir tərəfə, digərlərinin kvadratları və hasilinin kimi isə bir müxtəsər kimi yazdıq. Vur kosinus x-ın qarşısındakı bucaq. X-ın qarşısındakı bucaq 120-dir. Kosinus 120. Kosinus qonşu bucaqlarda egt qiymət alır. Yəni kosinus 120 qo 120-nin qarşısı 60 taxı. Kosinus 60-ın əksidir. Kosinus 60 da 1/2 idi, bu -1/2 idi. Yerinə yazsaq bu 16 a 16, bu da a 16 nədir? 36. Onun kvadratı 100. Toplam eləyir 136 - 120 vur kosinus 60 da -1/2. 2-yə ixtisar eləsəm 60 bu mənfi ortadakı mənfini müsbət eləsə 136-nü 60 gəlsə 196. X kvadrat 196diksə x 14-dür. Deməli bizdən AC-ni istirdi. AC bərabərdir 14-ə. Sonra davam eləyirəm. Gəldim 18-ci suala. 18-ci sualda tərəfləri b kvadratı bərabərdir a kvadrat + sec kvadrat üstə 2 ac münasibətinə deyən üçbucaqda b tərəfində qarşısındakı bucağın dərəcə ölçüsünü tap deyir. Məsələn b tərəfi burdadır. a burdadır, c də burdadır. b-nin qarşısındakı bucaq buradadır beta. Məndən bu betdanı soruşur. Bir bucaq var, yenə kosinuslar teoremi. Necə tətbiq edirik? Bucaq qarşısını yazırıq. Bucaq qarşısı nədir? b Yazırsam b kvadrat bərabərdir a kvadrat plus c kvadrat - 2 vur a c vur kosinus beta yazdım bunu belə. Mən beta-nı tapmalıyam. Mənə verilən münasibət var. Onu da bunun altına yazaq. b kvadrat bərabərdir a kvadrat plus c kvadrat / kök altında 2 a c və Burda mən nə edirəm? Bərabərləşdirirəm. B kvadratda reynidir. A kvadratda reynidir. C kvadratda reynidirsə bu ifadədə buna bərabərdir -2AC vur cos beta bərabərdir. kök altında 2AC olur. Hər tərəf AC-ni ixtisar eləsəm cos beta-nı tapsam qalacaq nə? kök 2 böl -2. Yəni mənfi kökdə 2 iki... /2. İndi beta bucağının özünü tapmalıyəm və cosinus mənfi kök2/2 oldu. İndi yadımıza salaq, cosinus 45-də kök2/2-dir. Ümumiyyətlə bunu əzbərləyin də bu qiymətləri. 45-də kök2/2-dir və burada mənfi kök2/2 qalıbsa, deməli qonşusudur da 45-in beta. Yəni 180 - 45-dir. O da eləyir 135 dərəcə. Oldumu? 20-ci sual. 60 dərəcəli bucaq qarşısındakı tərəfi 10 kök 3 olan üçbucağın böyük tərəfinin mümkün ən böyük qiymətini tap deyir. Baxaq, 60 dərəcəlinin qarşısındakı tərəf 10 kök 3dür. Məsələn, bu məm üçbucağın bu 60 dərəcədir. Bunun qarşısı da 10 kök 3dür. Məndən böyük tərəfin ən böyük qiymətini istəyir. Böyük tərəfi x desək, böyük tərəf qarşısındakı bucağı də böyükdür, düzdürmü? Demə alfa mümkün qədər ən böyük olmalıdır. Və iki bucaq var, deməli sinuslar teoremi. Nə yazırsınız? x böl sinus alfa 10 kök3 böl sinus 60. Sinus 60-da alır kök üç böl 2. x və sinus alfa bərabərdir 10 kök3 böl kök böl 2. Köçüşləri ixtisar eləsəm, ikisini də çarpaz vurasam, ona vurlar. X bölək sinus alfa eləyir 20. X da bərabər olur 20 vur sinus alfa. Məndən x-in ən böyük qiymətini istəyir. X-in böyük olması üçün sinus alfa böyük olmalıdır. Sinusun ən böyük qiyməti 1-dir. O da 90 dərəcədə olur. Deməli bu alfa 90 dərəcə olsa sinusunu 1 eləyir, 20-ni də 1-ə vuranda eləyir 20. Deməli üçbucağın böyük tərəfinin ən böyük qiyməti 20 sm-dir. Sonra bu biri suallı üçbucaq bərabərliyi ilə bağlıdır. İndi açıram mən. Bəzi çevrə mövzusunda bəzi sinuslar teoreminə aid suallar var onları. Məsələn, burada çevrədə belə bir sual var. Üçbucağın bucaqları 2, 3, 7 nisbətindədir. Bu üçbucağın kiçik tərəfi 8 sm-dir. Xaricinə çəkilmiş çevrənin radiusunu soruşur. Üçbucağın bucaqları 2, 3, 7 nisbətindədirsə, əvvəl bucaqları tapaq. 2k, 3k, 7k. Bərabərdir 180 dərəcə eləsəm, eləyir 12k. 12k 180-dirsə, k-nı tapanda 183-ü 13-ə bölür 15. Və kiçik tərəf 8-dir. Kiçik tərəf kiçik bucaq qarısındadır. Bucaqları tapsaq, biri 2k-dır. 2, 2 * 15-ə vurduq 30. Biri 3k-dır. 3, 3 * 15-ə vurduq 45. Biri 7k-dır. 7, 7 * 15-ə vurduq 105. Deməli, üçbucaq kor bucaqlı üçbucaqdır. Bura 105-dir. Bura 45-dir. Bura da 30-dur kiçik tərə 8dir. Deməli, kiçik bucağın qarşısındakı, yəni bura 8dir. Məndən stil xarici çəkimi çevirən radiusunu, yəni böyüyü. Düstur necə idi? A böl sinus alfa, yəni 8 böl sinus 30 bərabərdir 2 böyüyə. Sinus 30-u hesablasaq, sinus 30-dalar 1/2. 8 böl 1/2 2 böyüyədirsə Burdan çarpaz vursaq məxrəcini 1 desək, 2r vurulur 1/2-ə, bərabər 8/1-ə vurulur 8. 2-lər də ixtisar gedir, r er nəticə eləyir 8. Deməli bu üçbucağın xaricinə çəkilmiş çevrən radiusu olur 8. Bir məqama da diqqət eləyək. Kiçik tərəf, yəni 30-un qarşısında da 8 idi. Ümumiyyətlə sinus 30-da və 150-də 1/2 aldığı üçün 30 dərəcəcə və 150 dərəcənin qarşısındakı tərəf həmişə böyük yerə bərabərdir. Yəni sən 30-un qarşısı 8-dirsə, böyük yerə birbaşa 8 yaza bilərsən. Bax bu biri sualdığın kimidir. Sonra davam eləyirəm. <coughs> Asan qostu üstə deyir 60 dərəcəli bucaq qarşısındakı tərəfin uzunluğu 9 sm olarsa üçbucağın xaricinə çəkilmiş çevrənin radiusunu tap. Düsturu yada salağ a böl sinus alfa bərabər 2 böyük yerə idi. Tətbiq eləsə indi 60-ın qarşısı 9dur. Yazırıq 9 böl sinus 60 bərabər 2 böyük yerə. Sinus 60-ı da hesablasaq O da nə olacaq? 9 böl kök böl 2 bərabərdir 2 böl 7. Məxrəcinə 1 desək kök böl 2-ni vuruq 2-yə bərabər 9. 2-lər ixtisar getsə, ərid tapanda olur 9 böl kök 3. Qoşmasına vursaq, kökçü kökçə vursaq kök 9. Ordan çıxır 3. 9 kökçüsünü 3-ə bölsək eliyəcək 3 kökdə 3. Başa düşüldümü? başqa. Deyək. Məsələn, burda 55-ci suala baxaq. Çevrə daxilinə ABC üçbucağı çəkilmişdir. AC 8-dir. AMC gövsü isə, baxın, bu gövs isə görə burda 8 yazım. IMC gövsü bax bu gövsü 60 dərəcədir, çevrənin radiusunu istəyir. Diqqət eləyin, çevrə şqoğanın xariciindədir. Deməli böyük yer tapırıq. Burdakı B bucağı daxili bucaqdır. Söykəndiyi gövsün yarısıdır, yəni 60-ın yarısı da 30dur. Və 30-un qarşısı 8 isə böyük yerdə 8 olacaq. Başa düşüldümü? Bax, bu qayda. Məsələn, 72-ci sual var. ABC üçbucağında bax çəkirəm. Bu mənim ABC üçbucağım. C A B. C bucağını 80 dərəcə verib. AC-ni 6√2 verib. Bura 6√2-dir. A bucağını isə 55 dərəcə verib. Mənə xariciyə çəkilən çevrən radiusunu istəyir, yəni böyüyü istəyir. Diqqətli olun, mən 6 kökünü bilirəm. Onun qarşısındakı bucağı yazsam, 80 burada, 55 burada elə 135. 180-dən də 135-ini çıxsam qalar 45. Deməli B bucağı 45-dir. Onda nisbəti qursaq, 6 kök 2 böl sinus 45 bərabərdir 2 böyüyə. Sinus 45-də də alır kök 2 belki 6 kökçü böl kökçü böl 2 bərabərdir 2 böyürdü. Çarpaz vursaq, burdan kökçüləri ixtisar eləsək ya da ixtarpaz vurmayaq. Kökçüləri ixtisar eləsəm 2-ni də tərs çevirsəm 6-ya vursam 12 bərabər 2-yə, rədd eliyəcək 6. Başa düşüldümü? Bax belə. İnşallah videolar sizin üçün faydalı olar. Növbəti videolarda görüşərik.